Mənə orada yəni tokla məni 6 gün toka qoşdular. Mənim ayağımdan asıblar, məsəl üçün suda boğdular, dəsmalla ağzıma qol suda boğdular, kabellə döyüblər. Yəni üzr istəyirəm, yəni cins orqanımdan tok qoşdular, üç yerimdən, qulağımdan, ayağımdan, ağzımdan yəni toklar qoşub işgəncələr veriblər dəfələrlə. Yəni həm mənə, həm də mənim yanımda olan yəni yüzlərlə döyülənlərə. Yəni ümumiyyətcə maraqlı gəlir ki, mənə həqiqətən indi biz bəraət aldıq. Ümumiyyətcə tərtər işində vətənə xəyanət indiyənə kimi çıxıb bu. Baş prokurorlar, əməkdaşlar da deyir, dövlət tərkəsindən. Bugünkü günə kimi deyir, istintaq gedir. İndiyənə kimi bir nəfər belə vətənə xəyanət eləmiblər. Deməli, bunlar bizim müzəffər ordunu bir qrup çətə yaradıb. Bizim minlərlə qardaşlarımızı döyüblər, içində də biz. Yüzlərlə adam iştirak eləyib, üç növbəyə bölünüblər. İki ay həvəsinə işgəncə veriblər. Yəni, bugünkü gündə yəni, bunların məhkəməsi gedir, hələ orada Vüsal Ələsgər oydu, məmələn, deyir ki, yəni, 1500 dollara deyir, şey aparıb, güya erməniyə. Yəni, nətər həmən adam bəraət alıb, həmən adama deyir, zərər çəkənə, həmən adam bəraət alıb. Deməli, bəlkə də onun özü işləyib, erməni ələqəsi var. Vüsal Ələsgər, onu araşdırma, o hardan bilir. Dövlət ona bəraət verir. Dövlət ona bəraət verir. Vüsal Ələsgər, dövlətə də şübhəm var.